Ben özüm sürücüyüm. Bu iki ay oturduk karantinada. 190 aldım ben. Şimdi diyor ki iş var, gidin işleyin. 190 da vermeyeceğiz. 190'dan dolanabiliriz mi? 190'dan hiç bir neferin çörek bulursa hiç. 190'dan dolanabilir miz de dolanır? Söhbet ondan geçti. İşsizliğiydi, biraz da işsizliği. 190'ı verdiler. Valla belki devlet başçısının haberi yoktu. Çünkü belki ona çattırabilsen. Mesele devlet meselesi değil. Mesele siz bunu anlayın da sahipkarlar. Ben özüm de sahipkar kimi burada gelmişim. Başa düşün ki, burada məsələ dövlət məsələsi deyil. İcarə verən var, icarə götürən var. İcarə verən Evropa rəhbərliyi, biz icarə götürənik. Yəni bizim aramızda bağlanan bir müqavilə var. Biz müqavilə əsnasında kənara çıxa bilmərik. Məsələn, müqavilə şərtində göstərilir ki, təmir xərcləri bizə aiddir. Yəni biz ola bilə 50 min xərc çəkmişik, 100 min xərc çəkmişik təmirə, amma icarə müqaviləsində göstərildiyi kimi təmir xərcinə Eurohome icarə verən cavabdeh deyil, çox təəssüf ki. Müqaviləni də biz qol çəkmişik ki, biz mağazaları götürək. Ona görə bu günlərində dövlət bizə ona görə sahib çıxa bilir, nə də ki Eurohome-dan biz nəsə tələb edə bilir. Qardaş, sən hansı dükanda işləyirsən? Mən Klassikom-da. Harada? Klassikom-da. Yəni məsələ budur, sadəcə olaraq biz sosial yanaşırıq işə. İşə gərək hüquqi də yanaşırıq. Hüquqi olaraq, hüquqi yanaşırıq da. Hüquqi olaraq əslində həqiqətən mən özüm belə daxil olmalı, biz hamımız burada səfik. Yəni onlar bizi, çünki bizim müqaviləmiz var. Açın müqaviləni, oxuyun müqaviləni. Yanlış, necə hamımız səfik çıxarda bilirsən sən? Böyle de sen çıxarda bilərsən yüzlərlə burada. Bu zamanda anladım. Nizam bir görüm necə səhvi. Külli bir qanun cəhətdən bu zamanda. Sən nə hüququ danışırsan? Qardaş 4000 insan burdan çörək yeyir. 200 dənə sahibkar var qardaşım bir dəqiqə. Bir saniyə bir dəqiqə. 200 sahibkar burdan çörək yeyir. 200 sahibkarında 4 dənə 3 dənə işçisi var da. O 4 dənə işçi də 4 dənə ailə dolandırır. 4 dənə. 4000 nəfər adam eləyir qardaş. 4000 nəfər adam işsizdir burada. Sizin Yalanın sen gel fırına gidiyorsun. O pazarın işçisi değil. Ya pazar işçisi değil. 100 nefer hiç oğlan tanımadı. Canlı yayın.